Gəncədə Magro Construction Azərbaycan şirkəti vergidən necə yayınır? Müasir dövrdə Azərbaycan Respublikasında fəaliyyət göstərən Azər Su Açıq Səhmdar Cəmiyyəti su təchizatı sahəsində dövlət siyasətini həyata keçirən, mərkəzləşdirilmiş qaydada istehlakçıları içməli su ilə təchiz edən və onlara kanalizasiya xidməti göstərən dövlət şirkətidir. Hər kəs yaxşı bilir ki, bundan əvvəl Gəncə şəhərinin su təchizatı və kanalizasiya sisteminin yenidən qurulması ilə bağlı Dövlət büdcəsindən Azər Aqrar Tikinti Açıq Səhmdar Cəmiyyətinə 450 milyon manat vəsait ayrılmışdı. Bugünə kimi görülən işlərin keyfiyyətsizliyindən həm Gəncə sakinləri narazılıq edir, həm də ölkə mediası davamlı olaraq Azər Aqrar Tikinti Açıq Səhmdar Cəmiyyətini tənqid edir. Bu ilin avqust ayında Azər Su Açıq Səhmdar Cəmiyyəti Gəncə şəhərinin su təchizatı və kanalizasiya sisteminin yenidən qurulması işlərinin satın alınması ilə bağlı tenderin qalibi olaraq Magro Construction MMC-nin Azərbaycan Respublikasındakı filialı və AKM Yapı Taahhüd Sənaye və Ticarət Şirkəti birgə müəssisəsinin seçildiyini elan etdi. Bildirmək istəyirik ki, Gəncənin su və kanalizasiya sisteminin yenilənməsinə 50 milyon manat vəsait xərcləyəcək. Amma şirkət əsas işçi korpusu sayılan Azərbaycan vətəndaşlarının əmək hüquqlarını pozmaqla yanaşı, həm də onları qul kimi istismar etməkdə günahlandırılır. Bu haqda dünyanın səsas saytına bir qrup şəxs tərəfindən şikayət daxil olub. Şikayətçilər qeyd edir ki, sözgedən şirkət onlarla əmək müqaviləsi bağlasa da, elə olur ki, əmək haqqıları 4-5 ay ləngiyərək verilmir. Şirkət tərəfindən vətəndaşlarımızla yanaşı, həm də bağlanmış müqavilələr əsasında istifadə olunan texniki vasitələr də 8 saat əvəzinə 12 saat çalışdırılır. Bu hal öz-özlüyündə həm də qüvvədə olan əmək qanunvericiliyi haqqında olan qanunun müvafiq müddəalarına zid olmaqla yanaşı, həm də küllü miqdar vergidən yayınmaya gətirib çıxarılması deməkdir. İşçilər onda bildirir ki, Magro Construction MMC-nin yerli nümayəndəsi sayılan İbrahim adlı şəxs də dəfələrlə müraciət etsələr də gündə bizə bir yalan danışmaqla vaxt uzadırlar. Şirkətin işçiləri bildirir ki, Gəncə şəhərinin su təchizatı və kanalizasiya sisteminin yenidən qurulması işlərində heç bir təcrübəsi olmayan mütəxəssislər toplusundan ibarət qrup çalışır. Ümid edirik ki, qısa zaman kəsində İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti, eləcə də Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəhbərliyi tərəfindən sözgedən məsələ araşdırılıb, nəzarətə götürüləcək. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.